yani aramızda olan bu münaqişəyə son qoymaq istəyirəm və ondan bir kiçik olaraq barışıq istəyirəm. Salam dəyərli izləyicilərimiz, kanalımıza xoş gəldiniz. Keçmiş gəlini Mətanət İskəndərli ilə barışmaq istəyir. Gəlinin canına əməkdar artist Mətanət İskəndərli ilə barışmaq addım atıb. Xəbər verir ki, o müğənnidən aralarındakı küslüyə son qoymalarını istəyib. Bu bayramda küslülər barışır. Mən də uşaqlarımın nənəsi Mətanət İskəndərlidən xahiş edirəm ki, aramızdakı küslüyə son qoyaq. Barışmaq istəyirəm. Mən də istəyirəm, bayramda balalarımla qeyd edim. Xahiş edirəm, balalarımı istəyirəm. Ev, mülk istəmirəm, deyə Canan bildirib. O qeyd edib ki, apellyasiya məhkəməsini utsa da hələ qərarlar təsdiqlənməyib. Ondan sonra Ali Məhkəməyə verəcəklər deyib. Uşaqlarımı sonuncu dəfə 8 martda görmüşəm. Övladlarım üçün ürəyim partlayır. Bir ana olaraq qürurumu övladlarım üçün boş verirəm. Onlardan heç nə istəmirəm. Balalarım yanımda böyüsün, deyə Canan bildirib. Qeyd edək ki, Mətanət İskəndərlinin oğlu Kərim və Canan ötən il boşanıb və 3 uşaq atada qalıb. Canan apellyasiya məhkəməsinə müraciət edərək övladlarının qəyyumluğunu alıb.